Salam əziz dostlar, bugünkü video dərsimizin mövzusu kombinatorika olacaq. Bu video dərsimizdə permutasiya, aranjeman və kombinzonlar haqqında danışacağıq. Video dərsimizin məqsədi permutasiya, aranjeman və kombinzonu bir-birindən fərqləndirmək, eyni zamanda hər birinə aid bir neçə məsələ həllinə baxmaqdır. Beləliklə, başlayaq. Deməli, permutasiya, aranjman və kombinzondan ən sadə olanı təbii ki permutasiyadır. Ona görə əvvəlcə permutasiyadan başlayırıq. N elementli çoxluğun bütün mümkün N elementli alt çoxluqları bu çoxluğun permutasiyası adlanır. Tərif biraz sizə qəliz gələ bilər, amma misallar üzərində işləyən zaman görəcəksiniz ki, o qədər də çətin bir şey yoxdur. Permutasiyanı hesablamaq üçün Pn bərabərdir N faktorial düsturundan istifadə edirik. İndi bir nümunəyə baxaq. A, B və C ədədlərini neçə müxtəlif üsulla ardıcıl düzmək olar. Deməli, bu məsələni həll etmək üçün biz A, B, C ədədlərinin müxtəlif düzülüşlərinin sayını tapmalıyıq. Sadə formada əvvəlcə məsələyə yanaşa bilərik. Tutaq ki, ilk düzülüş kimi biz A, B, C ardıcılığını, ikinci düzülüş üçün A, C, B ardıcılığını. İndi B əvvələ gəlsin. B, A, C, sonra B, C, A, növbəti C əvvələ gəlsin. A, B və C, B, A. Beləliklə, 1, 2, 3, 4, 5, 6. Deməli, A, B və C ədədlərini bir düz xətt üzrə 6 müxtəlif şəkildə düzmək olar. Eyni zamanda bunu P3 bərabərdir 3 faktorial, o da bərabərdir 1 vurulsun, 2 vurulsun, 3 bərabərdir 6 şəklində də həll edə bilərik. İndi isə permutasiya ilə bağlı bir neçə məsələ nümunəsinə baxaq. Məsələ 1. Adil verilmiş 3 meyvəni neçə müxtəlif üsulla, ardıcılıqla yeyə bilər? Deməli, bizə verilən meyvələr nar, alma və heyvadır. Bu da adildir. İndi gəlin belə bir şey fikirləşək. Adil əvvəlcə narı, sonra almanı, sonra heyvanı yeyə bilər. Əvvəlcə narı, heyvanı, almanı yeyə bilər. Əvvəlcə heyvanı yesə, sonra almanı və narı, yenə əvvəlcə heyvanı yesə, narı və almanı adil olaraq yeyə bilər. Eyni cür alma, heyva, nar və alma, nar, heyva şəklində müxtəlif biz yer dəyişmələr yarada bilərik. Bunları saydıqda 6 müxtəlif formanın meydana çıxdığını görə bilərik. Eyni əməliyyatı permutasiyanın düsturundan da istifadə etməklə həll etmək olar. Yəni, bu məsələnin həlli üçün də biz P bərabərdir 3 faktorial, o da bərabərdir 1 vurulsun, 2 vurulsun, 3, o da bərabərdir 6 şəklində sadə bir hesablama apara bilərik. Yaxşı, birdən əlimizdə düstur olmasa, onda məsələni həll etmək üçün hansı üsuldan istifadə edə bilərik? Gəlin indi düstursuz həll etməyə çalışaq. Deməli, bizdə nar, alma və heyva var. Adil isə bunları ardıcıl şəkildə yeməlidir. Adilin ilk yeyəcəyi meyvə üçün 3 müxtəlif seçimi ola bilər. Yəni, adil narı, almanı və yaxud heyvanı yeyə bilər. Ona görə ilk seçim üçün 3 müxtəlif hal mövcuddur. Tutaq ki, adil bunlardan hər hansı birini almanı seçdi. Deməli, alma getdi və yerdə 2 müxtəlif seçim qaldı. İkinci haqqı üçün adil nar və yaxud heyva, yəni 2 müxtəlif haldan birini seçə bilər. Tutaq ki, heyvanı da seçdi və artıq adilin sadəcə bir haqqı qaldı. Və düstur olmadan da gördüyünüz kimi bu ədədləri bir-birinə vurmaqla yenə məsələni həll edə bilərik. Növbəti məsələmizə keçək. Məsələ 2. 5 müxtəlif avtomobil ardıcıl şəkildə hərəkət edir. Onların düzülüşündə neçə fərqli hal ola bilər? Aydın məsələdir ki, yenə də bunu həll etmək üçün permutasiyanın düsturundan istifadə edə bilərik. Yəni, P5 bərabərdir 5 vurulsun 4 vurulsun 3 vurulsun 2 vurulsun 1. O da bərabərdir 120. Cavabını alarıq. Yenə də bu məsələni düstursuz şəkildə həll etməyə çalışaq. Deməli, maşınlarımızı bir-birindən fərqləndirmək üçün onları A, B, C, D, E şəklində nişanlaya bilərik. Uyğun olaraq 1, 2, 3, 4, 5
5 müxtəlif yerdə bu maşınları yerləşdirməliyik. Deməli, birinci, ən qabaqdakı avtomobil bu 5 maşından hər hansı biri ola bilər. Tutaq ki, bu avtomobil birinci mövqədə yerləşdi və nəzərə alsaq ki, hələ 5 avtomobilin hər biri qalır. Ona görə birinci hal üçün 5 müxtəlif şansımız var. İkinci hala keçəndə avtomobillərdən biri getdiyinə görə yerdə 4 müxtəlif hal qalır. Və avtomobillərdən tutaq ki, biri də ikinci mövqədə oldu. Keçirik üçüncü mövqəyə. Üçüncü mövqədə 3 müxtəlif avtomobiliniz qalıb. Yenə burada 3 müxtəlif haldan biri ola bilər. Yəni A, D və Y avtomobillərindən hər hansı biri bura gələ bilər. Tutaq ki, burada A gəldi və yerdə bizim D və Y olmaqla 2 şansımız qaldı. Deməli, növbəti mövqədə biz D-dən və yaxud Y-dən birini seçə bilərik. 2 müxtəlif halımız var. Y də getdi və sonuncu mövqəyə təkcə D. Yəni bir avtomobilimiz qaldı. Yenə mümkün halları bir-birinə vursaq, eyni cür 120 cavabını ala bilərik. Deməli, permutasiya haqqında danışdıq. İndi isə aranjemanlar haqqında danışırıq. Əvvəlcə tərifə baxaq. N elementli çoxluğun bütün mümkün K elementli alt çoxluqları bu çoxluğun K elementli aranjemanı adlanır. Burada qeyd etmək lazımdır ki, K həmişə N-dən kiçik olmalıdır. Və düsturumuz A N-lə K bərabərdir N faktorial bölünsün N minus K faktorial. Yenə aranjimanla bağlı sadə bir məsələyə baxaq. Sıfırdan fərqli A, B, C, D və Y ədədlərini ardıcıl düzməklə neçə müxtəlif üç rəqəmli ədəd yaratmaq olar və hər bir ədəddən bir dəfə istifadə edilə bilər. Şərti də mötərizdə verilib. Deməli, bizə verilən ədədlər A, B, C, D və Y ədədlərdir. Biz isə 1, 2, 3 rəqəmli ədəd hazırlamalıyıq. Yenə də əvvəlki qaydamıza uyğun olaraq 3 rəqəmli ədədin yüzlük mərtəbəsini seçən zaman bizim 1, 2, 3, 4, 5, 5 müxtəlif seçim haqqımız olacaq. Ona görə birincisiyə 5 yazıram. Tutaq ki, S-ni seçdim və yerdə 1, 2, 3, 4. 4 müxtəlif halımız qaldı. Deməli, onluq mərtəbəsini seçmək üçün bizim 4 müxtəlif halımız var. Və tutaq ki, D-ni seçdim, yerdə 3 müxtəlif hal qaldı və təklik mərtəbəsində də uyğun olaraq 3 müxtəlif hal olacaq. 5 vurulsun, 4 vurulsun, 3, 5 vur 4, 20 vurulsun, 3, 60. Deməli, bu məsələnin cavabı 60 olacaq, amma yenə də dəqiqləşdirək. Düsturumuzdan istifadə edək. Aranjiman 1, 2, 3, 4, 5. Deməli, 5-dən 3 bərabərdir 5 faktorial. Aşağıda 5 minus 3 faktorial bərabərdir. Aşağıda 2 faktorial qalır. Yuxarında 5 vurulsun, 4 vurulsun, 3 vurulsun, 2 faktorial şəklində sadələşdirib 2 faktorialları ixtisar etsək, yenə də 5 vurulsun, 4, 20 vurulsun, 3, 60 cavabını almış olarıq. İndi məsələlərimizə keçək. Məsələ 3. 3 sürücü 5 müxtəlif avtomobilə neçə müxtəlif şəkildə minə bilər? Deməli, bizim 5 müxtəlif avtomobilimiz və 3 sürücümüz var. Aydın məsələdir ki, bunu da aranjimanla həll edə bilərik, amma əvvəlcə düstursuz məsələni həll etməyə çalışaq. Deməli, əvvəlcə birinci sürücünü götürək. Birinci sürücü və 1, 2, 3, 4, 5, 5 müxtəlif avtomobil. Deməli, birinci sürücünün 5 müxtəlif şansı var. Avtomobillərdən hər hansı birinə minə bilər. Tutaq ki, birinci sürücü avtomobillərdən hər hansı birinə mindi və yerdə qaldı 1, 2, 3, 4, 4 müxtəlif avtomobil və ikinci sürücü üçün 4 müxtəlif hal mövcuddur. Tutaq ki, avtomobillərdən birinə də ikinci sürücü mindi və yerdə qaldı 3 avtomobil və beləliklə görmüş oluruq ki, üçüncü sürücünün də 3 müxtəlif şansı var. Yenə 5 vurulsun, 4 vurulsun, 3. Buradan da 60 cavabını alırıq. Eyni cür düsturla aranjiman N-dən K, yəni 5-dən 3 bərabərdir 5 faktorial. Aşağıda 5 çıxılsın, 3 faktorial bərabərdir 5 vurulsun, 4 vurulsun 3, vurulsun 2 faktorial üçün bunu sadələşdirirəm. Aşağıda yenə 2 faktorial. İxtisar aparsam 5 vurulsun 4, 20 vurulsun 3, 60 qiymətini almış olarıq. Növbəti məsələmizə baxaq. Məsələ 4. 3 nəfər işçidən neçə müxtəlif üsulla bir müdür və bir köməkçi seçmək olar? Yenə də aranjimanı istifadə edərək məsələmizi həll edə bilərik. Aranjiman N-dən K, yəni bir müdür və bir köməkçi 2 nəfər seçməliyik. 3-dən 2 bərabərdir 3 faktorial, 3 minus 2 faktorial. O da bərabərdir aşağıda 1 faktorial, bu 1 deməkdir. Yuxarıda 3 vurulsun, 2 vurulsun, 1 bərabərdir 6 cavabını alarıq.
Düstursuz məsələni həll etməyə çalışsaq necə olacaq? Deməli, mən seçməliyəm müdür və köməkçi. Əvvəlcə müdürü seçmək istəyirəm. Müdür üçün 1, 2, 3, 3 müxtəlif halım mümkündür. Və tutaq ki, ortadakı işçini müdür seçdim, bu getdi. Və köməkçi üçün 2 müxtəlif hal qalır. Və köməkçini 2 müxtəlif şəkildə seçə bilərəm. 3 vurulsun 2, 6. Deməli, hər iki halda da biz düzgün cavabı almış olduq. Davam edirik. Məsələ 4. 6 nəfər işçidən neçə müxtəlif üsulla bir müdür və bir köməkçi seçmək olar? Və bizim işçilərimiz yenə də düsturumuz aranjman düsturu olacaq. Amma əvvəlcə düstursuz həll edək. Deməli, yenə də müdür və köməkçini seçməliyəm. Müdür üçün 1, 2, 3, 4, 5, 6, 6 müxtəlif halım mümkündür. Tutaq ki, işçilərdən hər hansı birini müdür seçdim və yerdə qaldı 5 işçi. Deməli, köməkçini isə 5 müxtəlif şəkildə seçə bilərəm. 5 vurulsun 6, bərabərdir 30, bizim cavabımız olacaq. Aranjman N-dən, yəni 6-dan 2, 2 nəfər seçməliyəm, müdür və köməkçi, bərabərdir 6 faktorial, 6 minus 2 faktorial. Buradan bərabərdir 6 minus 2, 4 faktorial, 6 faktorialı sadələşdirsəm, 6 vurulsun 5 vurulsun 4 faktorial yazıram. 4 faktoriallar gedər, 6 vurulsun 5, cavabımız yenə 30 olacaq. Beləliklə, hər iki halda düzgün cavabı almış olduq. Davam edək. İndi kombinzon haqqında danışacaq. Əvvəlcə kombinzonun tərifinə baxaq. N elementli çoxluğun bütün mümkün öz aralarında yerlərini dəyişməyən K elementli alt çoxluqları bu çoxluğun K elementli kombinzonu adlanır. Burada əsas məsələ öz aralarında yerlərini dəyişməyən hissəsi ilə bağlıdır. Və kombinzonun düsturuna baxırıq. Kombinzon n-dən k bərabərdir n faktorial. Bölünsün k faktorial vurulsun n minus k faktorial. Sadə bir məsələni yenə gözdən keçirək. Məsələ. Sinifdə olan 6 şagirddən neçə müxtəlif üsulla 3 növbətçi seçmək olar. Əvvəlcə bu məsələni kombinzonun düsturundan istifadə etməklə həll etməyə çalışacağım. Kombinzon n-dən k, yəni bizim misalımız üçün 6-dan 3 bərabərdir 6 faktorial, 3 faktorial, 6 minus 3 faktorial. Bu da bərabərdir 6 vurulsun, 5 vurulsun, 4 vurulsun, 3 faktorial. Burada 3 faktorial vurulsun, 6 minus 3, oradan da 3 faktorial tapırıq. 3 faktorialları ixtisar aparsaq, 3 faktorial 3 vurulsun, 2 vurulsun, 1 deməkdir. Yəni buradan 6 alırıq, 6-lar da ixtisar geçsə, 5 vür 4 cavabımız 20 olacaq. Deməli, burada 20 müxtəlif hal mövcuddur. İndi isə düsturdan istifadə etmədən məsələni həll etməyə çalışaq. Deməli, 6 şagirdimiz var. Bunları A, B, C, D, E, F şəklində nişanlayaq və 1, 2, 3. 3 növbətçi seçməliyəm. Tutaq ki, tələbələrdən hər hansı birini növbətçi seçdim. Əvvəlcədən 6 müxtəlif şansım olduğu üçün 6 yazıram. Vurulsun. Növbəti mərhələdə mənim 5 şagirdim qalıb və 5. Tutaq ki, bunlardan birini də seçdim və hal-hazırda 4 şagird qalıb. 6 vurulsun 5, 30 vurulsun 4, 120. Amma gördüyünüz kimi 20 əvvəlki düsturla almışdıq. Bu dəfə isə cavabımız 120 çıxdı. Fərq nə ilə bağlıdır? Baxın, 6 şagirddən 3 növbətçi seçən zaman, tutaq ki, biz A, B, C-ni növbətçi seçdik. Bunların bir də öz arasında yer dəyişməsi var. A, C, B, B, C, A və s. şəklində. Aydın məsələdir ki, A, B, C növbətçi oldu ya da A, C, B növbətçi oldu. Bunlar mahiyyət baxımından eyni şeylərdir. Ona görə kombinzonu hesablayan zaman tərifdə də qeyd olunduğu kimi öz aralarında olan yer dəyişmələr nəzərə alınmır. Bəs məsələni düstursuz, düzgün şəkildə həll etmək üçün nə etməliyik? 120-ni 3 faktoriala bölməliyik. Çünki A, B, C, yəni 3 şagirdin öz aralarında yer dəyişməsi 3 faktoriala bərabərdir. Buradan isə biz 120, 3 faktorial 6-dır, bölünsün 6, bərabərdir. Yenə də 20 cavabını almış olacaq. Keçək məsələlərimizə. Məsələ 5. Adil verilmiş 3 meyvədən ikisini neçə müxtəlif üsulla yeyə bilər? Tutaq ki, yenə də əvvəlki məsələmizdə olduğu kimi nar, alma, heyva verilib və Adil müxtəlif şəkildə bu 3 meyvəni 2-2 yeyə bilər. Amma burada bir şeyə diqqət etmək lazımdır. Tutaq ki, 3 meyvədən ikisini, yəni narı və almanı götürə bilər. Başqa narı və heyvanı, heyvanı və almanı, heyvanı və narı
almanı və heyvanı, almanı və narı götürə bilər. Amma bir məsələ var. Birinciyə və altıncıya diqqət etsək, nar, alma ya da alma, nar. Bunlar mahiyyət baxımından eyni şeylərdir. Yəni, bunların öz arasında yer dəyişməsinin bir əhəmiyyəti yoxdur. Ona görə bir varsa, altı ola bilməz. İkinciyə baxaq, nar və heyva. Və dördüncüyə baxaq, heyva və nar. Deməli, nar heyva varsa, heyva nar mənasızdır. Ona görə bunu da atırıq. 3 və 5-i müqayisə etdikdə isə heyva alma, alma heyva. Yenə də bunlar da mənasız olduğuna görə bizim cavabımız 3 olacaq. Yenə də kombinzonun düsturundan istifadə etməklə kombinzon 3-dən 2 bərabərdir 3 faktorial, 2 faktorial, 3 minus 2 faktorial şəklində məsələn yaza bilərik. 3 minus 2 1 faktorial, onun mənası yoxdur. 2 faktorial, 3 vurulsun 2 faktorial yuxarına sadələşdirsək, buradan yenə də cavabımızı 3 almış oluruq. Növbəti məsələmiz. Adil restoranda təklif edilən 6 növ səhər yeməyindən 3-ünü neçə müxtəlif üsulla yeyə bilər? Yenə kombinzonun düsturundan istifadə edərək misalımızı həll edə bilərik. Deməli, 6 növ səhər yeməyi var. Kombinzon 6-dan 3-ü hesablamalıyıq. Bərabərdir 6 faktorial, 3 faktorial, 6 çıxılsın 3 faktorial. Buradan da 3 faktorial vurulsun 3 faktorial şəklində yazsaq, 6 faktorialı sadələşdirək, 6 vurulsun, 5 vurulsun, 4 vurulsun, 3 faktorial yazıram. Buradan ixtisar aparsaq, 3 faktorial 6-ya bərabərdir və bununla 6-nı aparsaq, 5 vur 4, 20 cavabını alırıq. Yenə düstursuz şəkildə məsələni həll etməyə çalışaq. Deməli, 6 müxtəlif yeməyimiz var və biz buradan 3 dənəsini seçməliyik. Fərzlək ki, Adil əvvəlcə 3-cü yeməyi seçdi. Deməli, birinci hal üçün Adilin 1, 2, 3, 4, 5, 6, 6 müxtəlif şansı var və 3-cü yemək getdiyinə görə yerdə 5 müxtəlif yemək qalır. 2-ci yeməyi seçən zaman Adil 5 müxtəlif haldan birini seçə bilər və tutaq ki, bunu seçdi və növbəti hal 1, 2, 3, 4, 4 yemək qaldı. 6 vurulsun, 5 vurulsun, 4, 5 vur 4, 20, vurulsun 6, 120 cavabını alırıq. Yenə də gördüyünüz kimi 20-ni almadıq. Bu nə ilə bağlıdır? Çünki biz bu yeməklərin öz aralarında yer dəyişməsini də nəzərə aldıq. Bu isə baxdığımız məsələ üçün mənasızdır. Ona görə yenə də 120 bölünsün 3 faktorialı hesablamalıyıq. Buradan 120 bölünsün 6, yenə də 20 cavabını ala bilərik. Əgər düstursuz həlləmək sizə qəliz görünürsə, bu zaman ancaq kombinzon düsturundan da istifadə edə bilərsiniz. Və belədikdə, bu baxdığımız sonuncu məsələ idi. Bu video dərsdə aranjman permütasiya kombinzon haqqında qısa məlumat verməyə çalışdım. Ümid edirəm, bu sizin üçün faydalı olacaq. Növbəti video dərslərdə görüşərik. Sağ olun.